Güncdən zərbə elə Ricardo da Silva topu oynadı haqlı edəcək. Cərmə edəcəsindən ötürmə başlı qapı zərbə və hakim mərkəzi göstərir. Alexey Qay. Alexey Qay deyəsən hesab açan futbolçu məhz Alexey Qaydır. Çünki komanda yoldaşları Alexey Qay'ı təbrik edirlər. Qəbələ səfərdə 1-0 hesabı ilə üstünlüyə yerlənir. Üçüncüdən zərbə və Ukraynalı futbolçu Alexey Qay başla dəqiq oynuyor. Qəbələ atakeşlərinin gol sevinci 1-0 Qəbələ Sundaytla maçda öndədir. Bir daha episodun təkrarını zili top cəmi daçasına ötürülür. Bəli Alexey Qay müdafiəçiləri qabaqlayaraq topu başı ilə qapıdan keçirir. Alexey Qayın qolu Qəbələ üstünlüyə yələndi. Görək bundan sonra Sumqayıt necə oynayacaq? Murad Ağayev qayda pozulur. Topa yələndi Bəxtiyar Sultanov. Bəxtiyar Sultanov hələ ki topu özündə saxlayırdı amma itirdi topu. Mendi mübarizə aparırdı sona qədər. Ancaq top qapçı Şarrutin Məhəmməd Əliyevə gəldi. Çertaqanov. Geriyə ötürmə və Mendi hədiyyədir bu Viktor Mendi. İkinci gol. Viktor Mendi'nin golü 41. dəqiqə Aleksandr Çertaqanovun hədiyyəsindən sonra. Aleksandr Çertaqanovun hədiyyəsindən sonra Mendi ikinci golü vurur. Karyerasının ən böyük səhvlərindən bir nedir Çertaqanov? Topu açıq-aşkar rəqib futbolçuya verir. Yəni Mendini qapçı ilə üzbəyə çıxarır və Viktor Mendi bu şansı əldən verə bilməzdi. Epizodun təkrarı budur. Çertaqanovun ötürməsi Mendiyə. Mendi isə bu şansdan maksimum yararlanır 2-0. Bəli, ötürmə verən futbolçu Mendiyə Qəbələnin oyunçusu deyildi. Bu Aleksandr Çertaqanov idi. Bir vaxtlar Qəbələdə oynayan futbolçu hazırda isə Sumqayıtda olan Çertaqanov idi və onun bu hədiyyəsindən Mendi maksimum yararlanır.